Gənc tamaşaçılar teatrının aktyoru Elnur Kərimov tədbirlərin birinə həyat yoldaşı Zülfiyə Kərimov ilə qatılıb. Yeniçağızın fotokamerasına poz verən çütlük şəxsi həyatlarından danışıb. Aktyor xanımı məni qısqanmır, çünki inanır desə də həyat yoldaşı qısqancılığını gizlədə bilməyib. Elnur evə ailəsinə çox bağlı adamdır. Hətta çəkiliş zamanı da zəng edib bizimlə maraqlanır. Buna görə də qısqancılığa əsas olmur. Məndən heç vaxt nəyəsə gizlətmir. Hətta ona yazılan mesajları belə mənə oxuyur. Hər hansı bir problem olanda biz birgə müzakirə edirik. Amma heç vaxt istəmərəm və qoymaram ki, yoldaşım açıq-saçıq səhnələri çəkilsin. Düzdür, Azərbaycanda xarici ölkələrdə olduğu kimi erotik səhnələr çəkilmir. Buna da səbəb mentalitetimizdir. Qadın nə qədər ərini sıxma boğmaya salsa, bir o qədər evdən soyacaq. Mən də onun mənəvi sərbəstliyini əlindən almamışam. Bilirəm ki, heç vaxt mənə xəyanət də etməz. Əgər mənə xəyanət etsə, qapını çırpıb gedərəm. Statın sonu.